Şuşa şəhəri Birləşmiş Millətlər Təşkilatının Ümumdünya Mədəni İrsin Qorunması siyahısına salınacaq. Bunun üçün artıq müvafiq işlərə başlanılıb. Şuşa şəhərinin tarixi mərkəzinin UNESCO-nın Ümumdünya Mədəni İrs siyahısına salınması məqsədi ilə Mədəniyyət Nazirliyi tərəfindən nominasiya dosyesinin hazırlanması istiqamətində müvafiq işlər başlanılmışdır. 1977-ci ildə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Şuşa Tarix Memarlıq Qoruğu yaradılır. Bu qoruq 2001-ci ildə UNESCO-nun Dünya İrsinin ilkin siyahısına daxil edilir. Şuşa Tarix Memarlıq Qoruğuna daxil olan yuxarı və aşağı Gövhərağa məscidləri, Xan qızı Xunşudmanı Natəvanın ev muzeyi, Qarabağ Xan Sarayı, Molla Pənah Vərdüfün türbəsi, Şuşa Kurganı, Şuşa Mağar Düşərgələri, Şuşa Qalası və digər tarixi abidələrimiz vardır ki, onların hər birisinin dünya səviyyəsində tanınması çox vacibdir. Təbii ki, UNESCO-nun Ümumdünya Mədəni İrs siyahısına salınması prosesi müəyyən qədər zaman tələb eləyən və kifayət qədər mürəkkəb bir prosesdir. Burada beynəlxalq ekspertlərin rəyləri tələb olunur, dosyelərin düzgün qaydada tərtib edilib təqdim edilməsi nəzərdə tutulur. Lakin biz hesab edirik ki, Şuşanın tarixi mərkəzi dünya irsi elan edilməsinə layiqdir.